Bu loqonun mənasını bilirsiniz. Bax, bugün verilişimizdə məhz bu loqonun mənasından da danışacağıq. Necə oldu ki, FX-lər, QX-lər oldu, ondan da danışacağıq. Və həmçinin biz bugün bu avtomobili test edəcəyik. Bu avtomobil Azərbaycanda tanınmış bir brenddir. Bu tam sevilən yeri gəlmişkən brenddir. Baxmayaraq ki, nadir ölkələrdir ki, Azərbaycanda rəsmən satılır. Nadir, çünki bütün ölkələrdə bu avtomobildən olmur. Bütün bunlar və həmçinin ətraflı icmal hamısı bugün avtobazda başladıq. Avtomobil haqqında dizayn, mühərrik, idarə etmə haqqında danışmamışdan öncə Infiniti necə yarandı, biraz tarixə ekskursiya eləmək lazımdır. Deməli, Amerika Birləşmiş Ştatlarında yanacaq krizindən sonra, insanların yenidən pulu yarandıqdan sonra yenə də iri mühərrikli, rahat bir avtomobil almaq istəyi yarandı. Nissan şirkəti o vaxt Amerikada hegemonluq edən Avropa və Amerika markalarını bazarda bazar payını götürmək üçün gizli bir qrupla 1985-ci ildə yeni bir avtomobil üzərində iş görürlər və 1989-cu ildə Infiniti Amerika bazarına qədəm qoyur. Infiniti sözünün mənası nədir? Niyə görə əvvəllər FX-lər var idi, Q-lər var idi? Niyə görə Audi və Infiniti, daha doğrusu Nissan, Q hərfinə görə məhkəməyə getdilər. Belə bir balaca tarixə ekskursiya eləyib bu məlumatları sizə çatdıraq. Infiniti Nissan markasına aid bir premium markadır. Dediyim kimi, dünyada neft böhranından sonra ABŞ bazarına girmək üçün premium, həm də Amerikan avtomobilçisinin nazına uyğun bir avtomobil hazırlamaq lazım idi. Həmçinin, avtomobilə elə bir ad seçilməli idi ki, onun səslənməsi çox rahat olsun. Ona görə sonsuzluq mənasında olan Infiniti sözünün üzərində dayandılar. Əgər loqoya fikir versəniz, orada da bir hüdudsuz yol gözə dəyir. Loqonun mənası da çox gözəldir. Daim irəliyə, innovasiyalara və uğurlara uzanan hüdudsuz yol. İlk avtomobilləri Q45 olub və ya Q45. Bu V8 mühərrikli, 4,5 litrlik, 278 at gücü, 396 dartqa anına malik bir avtomobil idi. 0-dan 100-ə 6,7 saniyəyə çatırdı. Əsil Amerikan sürücüsünün arzusu. İrəli qaçaraq deyim ki, Yaponlar Bosi Audi şirkəti ilə 1989-cu ildən əməkdaşlıq edirlər. Elə ilk avtomobilləri olan Q45-də Bosi səs sistemi quraşdırılır. Infiniti bununla kifayətlənmir və 1997-ci ildə QX4 istehsal edir. İli üçün və sinifi üçün çox böyük riskli addım idi, çünki QX4 orta ölçülü İlk premium crossoverlərdən biri olub. Həmçinin bu avtomobil bütünlüklə ABŞ ərazisində yığılmışdı. 5,6 litrlik V8, 320 at gücü, 529 dartqanı, 5 pilləli avtomat və 100 kilometrə 20 litr yanacaq sərfiyyatı. Salonda 10 səs gücləndirici ilə yenə də Bose Audio sistem, 2 zonalı havalandırma və adaptiv cruise control. 2012-ci ilə qədər Infiniti avtomobillərində M, J, G, Q hərflərindən istifadə edilirdi. Lakin 2012-ci ildə Infiniti-nin rəhbəri Johan de Nischen bir yenilik haqqında məlumat verdi. Artıq Infiniti avtomobilləri Q hərfi ilə tanınacaqdılar. Bu, daha yadda qalan olması üçün belə edilirdi. İlk və bu cür adlanan avtomobil idman kupesi Q50 oldu. İlk hərf sedan, kupe, kabriolet olduğunu, rəqəmlər isə onun bu nəsildə böyüklüyünü göstərir. Əgər QX-dirsə, bu zaman artıq onun
SUV veya yolsuzluk olduğunu, rəqəmlər isə yenə büyüklük ardıcıllığını göstərirdi. Niyə? Q hərfi. Bu hekayədə ilk avtomobil Q45 idi. Məhz ilk Infiniti Q45'e hörmət əlamət olaraq Q hərfinə seçim ediblər. Q hərfinin fontu isə orta əsrlərin İspan gravürlərinin formasında olmalıydı. Q hərfi həmçinin ingilisində Q hərfi ilə başlayan 3 mənada idi. Keyfiyyət, krallıq, qəribəlik. Nəticədə isə Audi şirkəti ilə problem yaşanır. Axı Audi'nin SUV sinifində də Q hərfi seçilirdi. 2005-ci ildə Nissan Audi'ni məhkəməyə verir. Bir il çəkən çəkişmədən sonra Audi və Nissan razılaşırlar ki, Audi Q hərfini yalnız Q7 və Q5-də istifadə edə bilərlər. Amma bildiyimiz kimi bazarda artıq Q1 belə var. Çox güman artıq şirkətlər ortaq məxrəcə gələ biliblər. Və bütün bunların nəticəsində bizim qarşımızda artıq yeni nəsil bir avtomobil var. Artıq bu avtomobilləri siz rəqəmlərinə görə artıq mərhələyə biləcəksiniz. QX50, QX55, QX60. Bütün bunlar hamısı birindən o birisinin digər böyüklüyünü göstərir. Təbii ki, 50, 55 və 60 onun mühərrik həcmini göstərmir. Lakin siz bu avtomobilə baxanda biraz FX ruhunu da hiss edəcəksiniz. Niyə görə məhz bu dizayn çox gözə gəlimdir? Çünki burada bir idmançı ruhu var. Məhz kapotda olan bu xətləmə mühərrikin güclü olduğuna və kapot altında bir əzələli bir şəxsin olduğuna işarədir. Həmçinin iri radiator barmaqlığı. Bu həmçinin daha çox hava kütləsini qəbul etmə, yəni mən o qədər güclüyəm ki, məni soyutmaq lazımdır, işarəsi verəndir. Ən maraqlı hissələrdən biri təbii ki, logonun bax bu cür düz xətt, deməli düz yerləşdirilməsi də artıq belə haşiyəli logolardan bütün istehsalçılar imtina edirlər. Avtomobilə yandan baxanda QX50 bizə biraz dizayn olaraq farada və digər elementlərdə xatırlatsa da bu kupe crossoverdir. Coupe SUV sinifinə aiddir. Biz çəkmişdik burada X4. X4 bax əsas rəqiblərindən biridir və bizə kənardan baxanda hal-hazırda siz avtomobilin ölçülərini görürsünüz. Arxada oturanın başı yuxarı dəyərmi təəssüratı yarana bilər. Bunun hamısını biz salona oturanda sizə göstərəcəyik. Və həmçinin bu dizayn əyilmələri bundan öncəki Infinity-lərin dizaynində istifadə olunan dizayn əyilmələridir. Yəni, xətləmələr və dizayn elementlərinə baxanda bu maşın axında sizi fərqləndirəcək bir maşındır. Nə hər hansı bir Çinliyə, nə hər hansı bir Amerikana, nə də hər hansı bir Avropalıya bənzəmir. Nəzərə alsaq disklərə də fikir verir sizə 20'lik, unikal və ayrıca bir dizaynla hazırlanmış disklərdir ki, kifayət qədər qəşəng görsənir avtomobilin üzərində. Avtomobilin arxa hissəsinin dizaynına baxanda da burada hər hansı bir yalançı spoiler yoxdur və burada da elə gələ bilərdi ki, Lamborghini-də olduğu kimi buradan bir hava çəkicisi var yoxdur, amma dizayn olaraq ona bənzədilir. Mənə elə gəlir ki, bu avtomobilin dizaynında iki rəngdən istifadə olsaydı, bəlkə də bir daha unikallığı artardı, amma arxadan yenə də fərqli bir avtomobil olduğu görsənir. Həm burada LED fənərlər, həm öndəki LED fənərlər, onlar haqqında mən sizə tam ayrıca məlumat verəcəm və həmçinin bax, bu hissələrdə səs boğucuların, ikili səs boğucuların yerləşdirilməsi. Sözün açığı bu avtomobildən qabaq Infiniti deyirdi ki, ya mən hibrid ya da elektrik təqdim edəcəm, amma nəticədə yenə bizə bir turbo mühərrikli güclü bir avtomobil bəxş etdilər. QX55 son dövrlərin dəbdə olan dizayndadır. Cross Coupe bu dizaynla hər kəs mübahisə edə bilər. Praktikliyinin aşağı olmasını da mübahisələndirə bilərsiniz. Coupe yalnız sedanda yaxşı görünür də deyə bilərsiniz. Lakin bilinən budur ki, Coupe SUV axında seçilən avtomobildir. QX ideoloji olaraq FX-in davamçısıdır. Dizayn xətlərinə baxdıqda FX-i andıran çoxlu dizayn xətlərinə rast gələ bilərik. Nostalji duyğular avtomobilin arxadan görünüşündən savayı, relyefli yan hissəyə baxanda da, kapotun üzərində olan bir qədər qaba xətlərdə də, iri radiator barmağına baxanda da yaranır. Dizayn olaraq
QX50 ile identikliği təşkil etdiyini rahatlıkla söyleyebilirik. QX55 39 mm adi versiyadan daha uzundur ve askı sisteminde olan ince ayarlamalar QX55'i daha idmançı edə bilib. Burada kısa bir haşiye çıxırıq məhz bagaj məsələsinə. Bagaj yeri gəlmişkən ayaqla açılır. Yerini tapmaq lazımdır sadəcə. Və 555 litrlik istehsalçının dediyi 555 litrlik bagaj həcminə malikdir. Burada kiçik bir yer var. Hansı ki burası siz digər əşyalarınızı yerləşdirə bilirsiniz və bir cib açılır və orada da elektron sistem, audio sistem, akkumulyator və digərləri var. Yəni burada hər hansı bir ehtiyat təkər falan yoxdur. Bura necə hazırlanıb? Material yüksək keyfiyyətdədir. Amma kənarlarda da kiçik ciblər olsaydı, mənə elə gəlir ki, daha yaxşı olardı. Yəqin ki, torlarımızı falanını da bağlayanda hər hansı bir rahatlıq pozulmayacaq. 12 voltluq burada bir giriş var və kiçik bir jalüz. 555 litr bu tipli avtomobil alanlar üçün məncə o qədər də kiçik bir bagaj həcmi deyil. İndi isə suallardan biri. Bu avtomobili uzaqdan işə salmaq olmur. Çünki biz artıq avtomobilin tarixçəsinə baxanda ki, bu premium avtomobildir. Burada hər şey yüksək texnologiyalardır. Burada hamısı ən sonuncu texnologiyalardandır. Və həmçinin bu avtomobildə uzaqdan işə salma, açarla işə salma var, amma onun bir limiti var. 2 dəfə sala bilirsiniz. Uzaqdan işə sala bilirsiniz. Və əgər kimdəsə açar yoxdursa və maşın belə işə düşdüsə uzaqdan, oturdu və maşınınızı qaçırtmaq istəyəcəksə, maşın getməyəcək, motor sönəcək. Bəli, əgər fikir verdinizsə, avtomobil işə düşəndə mühərrik belə bu, rım, elədir. Bu mühərrik öncəkindən nə ilə fərqlənir? Ekonomdur, yoxsa əzələlidir? Bu avtomobili bilmək üçün mütləq kapot altına baxmaq lazımdır. Uzaq 2000-ci illərdə Infiniti bizə hibrid avtomobil təqdim etmişdi. İndi hamı Infiniti-dən hibrid və ya yüngül hibrid, hətta elektrikli mühərrik gözləsə də, hal-hazırda kapot altında vəhşi 2 litrlik VC turbo mühərrik yerləşdirilib. VC turbo dəyişkən sıxma gücünə malik olan bir mühərrikdir. Yaponlar ilk dəfədir ki, bu sistemi seri avtomobillərində tətbiq edirlər və söz veriblər ki, digər modellərdə də tətbiq edəcəklər. Yəni, QX55-in kapotu altında tam ayrı bir mühərrik yerləşdirilib. QX55-in kapotu altında 4 silindirli turbo 1997 kub santimetr, yəni 2 litrlik və 249 at güclü 380 Nm-dən 4800 Nm-ə qədər torka malik olan bir mühərrik yerləşdirilib. Dəyişkən sıxma güclü mühərrik ideyası yeni deyil. Onu sadəcə seri avtomobillərində demək olar ki, tətbiq etmirdilər. Texnologiya belə çalışır. Mühərrikin güc verməsindən asılı olaraq, fasiləsiz olaraq Porsche-nin maksimal qalxma hündürlüyü dəyişir. Buna yuxarı ölü nöqtə deyirlər. Bu da öz növbəsində silindirlərdə də sıxma gücünü artırır ya da azaldır. Bu detalda əsas açar, şatun dediyimiz birləşdirici açarın Knarnik milli vasitəsilə xüsusi çubuqlarla birləşməsidir. Bu blok X mərkəzli val və elektromotorla birləşir, nəticədə elektronikanın komandası ilə bu sirli mexanizm işə düşür. Şatunun bucağı dəyişir və Porsche-lərin yuxarı ölü nöqtəsi hər 4 silindrdə eyni anda vəziyyətində dəyişiklik edilir. Nəticədə sürət yığan zaman sıxılma 8-in 1-ə nisbətdə azalır. Daha sonra mühərrik ekonom rejimə keçir və sıxılma 14-ün 1-ə nisbətdə baş verir və mühərrik həcmi 1997-dən 1970 kub santimetrə qədər dəyişir və 4 silindirli turbo 2.5 litrlik V6-dan daha ekonomik, amma həm də daha güclü olur. Əlavə olaraq VC turbo atmosfer altılıqdan 18 kilogram yüngüldür. Kapot altında daha az yer tutur və aşağı dövrlərdə yuxarı tork ala bilir. Bu bizə həm də başqa üstünlükləri də verir. Mühərrikin işləmə effektivliyindən əlavə vibrasiyanın qarşısını alır. Şatunlar adi mühərrikdə kimi sağa-sola hərəkət etmir və daim vertikal vəziyyətdə qalırlar. Nəticədə 4 silindirli mühərrik V6 qədər səssiz olur. Mühərrikin fərqi bununla bitmir. Klassik mühərriklərdə olan Otto siklindən əlavə, dəyişən sıxılma ilə hibridlərdə də rast gəlinən Atkinson sikli ilə çalışır. Yəni, sıxıllar bir-birini əvəz edir. Atkinson siklinə keçid etdiyi də yanacağa qənaət artır.
Bu mühərrik həm də püskürtməni iki sistem üzrəyidir. Klassik MPI və birbaşa GDI. Sonuncu ilə yanacağın yanma effektivliyi artır, yüksək sıxılmalarda detonasiyanın qarşısı alınır. Hər iki sistem bir-birini əvəz edən formada çalışır, lakin yüksək sıxılmalarda paralel olaraq çalışa bilirlər. VC turbonun başqa bir unikal xüsusiyyəti, pistonlu ötürücüyə əsaslanan üst hissəyə inteqrasiya olunmuş aktiv torque rod, aktiv vibrasiyanın azaldılması sistemidir. Bu sistem mühərrik vibrasiyasını aşkar edərək onun səssizliyini təmin etmək üçün işlənilib. Bunu 1997-ci ildə ilk dəfə olaraq hazırlamışdılar, lakin sonra dayandılar. İndi isə yenidən mükəmməlləşdirib seri avtomobillərində istifadə etməyə başladılar. Nəticədə bu mühərrik V6-dan 9 desibel daha səssiz çalışır. Burada adaptiv sükan idarəetməsi də var. QX50-də olduğu kimi sükan və təkərlər birbaşa əlaqədə deyillər. Bu nədir? 2013-cü ildə Infiniti təkərlərlə əlaqəsi olmayan və naqillərlə idarə olunmayan elektron sükanı olan bir avtomobil istehsal edib. 3 elektronika sistemi, əsas və hər ehtimala 2 ehtiyat sistemi, sükanı nə qədər sərt çevirdiyinizdən asılı olaraq təkərlərin dönməyinin lazım olan bucağını hesablayır və təkərləri döndərir. Və nəticədə sükan yollardakı nizamsızlıqlardan, çuxurlardan zərbə almır, döngəyə avtomobil rahat girir və sizi yellətmir. Yəni, avtomobili sükanı fırlatmanızdan asılı olaraq elektronika sistemi döndərir. Əgər bu sistemlər haqqında ətraflı video icmal istəyirsinizsə şərhlərdə yazın. Biz bununla bağlı ayrıca video hazırlayarıq. Keçək işıqlar məsələsinə. İşıqlar tam LED işıqlardır, həm də duman işıqlarını da LED eləyiblər. Bu kustar üsulla duman ışığına LED qoymaq olarmı sualı verənlərə cavab. Əgər istehsalçı qoyursa olar, istehsalçı qoymursa olmaz. Bu idarə oluna bilən LED ışıqlardır. Düzdür, qarşıdan avtomobil gələndə ışıqları bölsün, uzaq vuran ışıqların avtomobilə və piyadaya görə parçalanması yoxdur. Amma avtomatik surətdə ətrafda qaranlıqdırsa uzaq vuran ışıqları yandırılması və ya söndürülməsi hər biri bu avtomobildə nəzərdə tutulub. Əgər biz arxadan olan işıqların yanmasına baxırıqsa, həqiqətən də çox yaxşı yanır. Yəni, bu hissə mənim ən çox xoşuma gələn hiss oldu ki, işıqlar Infiniti-də unikaldır. Zaten Infiniti-nin bundan öncəki dizaynında dizayn tamamilə fərqli idi və unikal idi. Burada da eyni şeydir. Yəni, siz arxa fənərlərə baxdığınız zaman bu arxa duman işıqlarıdır, bu yanır. Yeri gəlmişkən, onu da bu cür yerləşdiriblər. Bu, fərqli bir avtomobil, axında seçilən bir avtomobil təəssüratı bağışlayır. Bəs Infiniti-ni digərlərindən hal-hazırda fərqləndirən odur. Ştamp, o dillərə ştamp olunmuş, sadəcə hamı bir-birinə bənzəyən, eyni plastik cərrahın əlindən çıxmış botokslu qadın təəssüratı bağışlamır. Bu avtomobili bir hələ də təbiiliyini saxlayan, sadəcə ətrafında baş verənlərə fikir vermədən, amma öz gözəlliyinlə diqqət çəkən bir xanımla müqayisə edə bilərik. Niyə görə dedim, ətrafda nələr baş verməyindən asılı olmayaraq unikallığını saxlayaq? Saxlayan, çünki bütün bunların hamısı salonda baş verir. Kupe vari ən böyük problemlərdən biri. Kupa ilə bağlı bir avtomobil düzəldəndə mühəndislər arxada oturanın başı dəyirmi sualı verirlər. Bax, siz arxada oturduğunuz zaman demək olar ki, başınız dəymir. Burada üstə gəl, oturacağın bu cür nizamlanması var, həm də arxadan kürək hissəsinin nizamlanması var. Yəni, siz rahat surətdə otura bilərsiniz. Bu oturacaqların xüsusiyyəti nədən ibarətdir? Öndə də eyni cür. İki rəngli oturacaqlardır. Dəri keyfiyyəti qəşəng idi. Üstə gəl, bu oturacaqlar rahatlığına görə NASA ilə bərabər hazırlanmış oturacaqlardır. Bu nə oturacaqlardır? ABŞ və SSR bir kosmik yarışdaydılar. Kosmik yarış müxtəlif elmi kəşflərə yol açır. Apollon missiyası üçün NASA oturacaqlarına bərkidici köpüyü hazırladı və quraşdırdı. Bu da sərnişinlərinin qəzada sağ qalma ehtimalını artırdı. Rahatlıq həmçinin Infiniti-nin təkmil Zero Gravity oturacaqları ilə gündəlik həyatımızda kiçik bir addım və ya
nəhəng sıçrayış etdi. QX50 lüks orta ölçülü crossover'da və Q60 idman kupesində təqdim olunan bu oturacaqlar daha uzun sürmələrdə rahatlığı artırmaq üçün nəzərdə tutulub. Hal-hazırda QX55'də də istifadə olunur. Kosmosda çəkisizlik hissindən ilhamlanaraq Infinity'nin Zero Gravity oturacaqları astronavtların sıfır çəkisi şəraitində hiss etdikləri təcrübəni təkrarlamağa çalışır. Sıfır cazibə qüvvəsinin inkişafının arxasında duran elmi başa düşmək, rahat sürücülü mövqeyinin faydalarını başa düşmək üçün çox vacibdir. Infinity, Tokyo'nun Keio Universiteti ilə birgə tədqiqatın nəticələrinə əsaslanıb, oturacaq dizaynını NASA'nın neytral bədən duruşuna dair standartlarına uyğun olması üçün Yamazaki Laboratoriyasının komandası ilə birgə hazırladı. Bu, Infinity'nin avtomobillərinə sızan onurğa dəstəyini və rahatlığı vurğulamaq üçün oturacaqların dizaynını əsaslı şəkildə dəyişdirməyə kömək edən kosmos dövrünə aid bir inkişafdır. Tədqiqat nəticəsində NASA standartlarına uyğun olaraq çəkisiz vəziyyətlərdə insan bədəninin qəbul etdiyi neytral onurğa mövqeyinə nail olmağa çalışıldı. Sümüklərə və oynaqlara minimal stres yaşadan təbii duruş formasında hazırlandı. Infinity'nin Zero Gravity oturacaqları onurğanın həqiqi əyriliyinə uyğun gələn sifarişli ergonomik formalar və köpük sıxlığı ilə rahat sürücülük mövqeyini saxlamağa kömək edən oturacaq dizaynıdır. Yəni, bu oturacağa əyləşəndə fikirləşəcəksən ki, niyə də evimdə kompüterimin arasında oturanda mənim belə bir kreslom olmasın? Həqiqədən, yəni, sadalayıramsa ki, bu avtomobildə mənim çox xoşuma gələnlər hissəsi. Nümerik hissəsindən danışmıram, çünki mən elektromobil həvəskarıyam. Dizayn çox qəşəngdir və oturacaqlar qəşəngdir. Panorama yoxdur, çünki həm də bəzən kupe crossoverlərdə bunu axıra qədər eləmək mühəndislərdə bir çətinlik yaradır. Yəni, panorama eləsələr, onda gərək lük olmasın. Hava çəkici olmasın. Ona görə burada hava çəkici var, bir hissəlidir. Onun əli bu belə mexaniki surətdə bağlanan bir şeydir. Burada da LED belə yarı tutqun işıqlardır. Burada plastikdir, burada qara rəngdə parçadır. Arxada 12 voltluq oyuqdur. Bir dənə 101-dir. Bir dənə də havanın temperaturunu göstərən displaydir. Bax, ona görə mən dedim ki, unikallığını saxlayan, ətrafda nələr baş verməyindən asılı olmayaraq trenddə unikallığını saxlayan bir avtomobildir. Niyə görə? Çünki arxada iki dənə 101 yeri yoxdur. Yəni, bəlkə biri 101, biri 101C olsaydı və ya hər ikisi 101C olsaydı çox qəşəng olardı. Və ya hava kontrolunun kiçik balaca displaydə yerləşdirilməsi onu daha geniş eləmək olar. Yəni 12 voltluq arxada məncə onun lazımsızdır, onun yerinə məhz hava vurucularının, havalandırma sisteminin idarə edilməsi olsaydı daha yaxşı olardı. Burada xrom bir işləmədir, burada bir ağac imitasiyasıdır, ambient light, yəni atmosfer işıqlandırılması var və Bose-i görürsünüzsə, Bose burada akustika sisteminə cavabdeh olan bir şirkətdir. Hə, unikallığını saxlayan digər məsələ isə avtomobilin ön hissəsində baş verənlərdir. Deməli, avtomobilin sükan arxasında oturanda bundan öncə Infinity sürənlər üçün sürpriz olmayacaq. Monitorların yerləşdirilməsi, sükan, ki bu sükan biraz fərqli hazırlanmış sükandır. Sükan və alətlər paneli sürpriz deyil. Niyə görə? Çünki analogdır. Ortada isə rəqəmsal paneldir. Üstəgəl, biz start stopu basıraq. Və oba, elə bir sport təsiri baxışdır ki, bu sport avtomobildir. Ortadakı rəqəmsal panel biraz, yəni göy və ağ işıqlandırma da və məlumatlar çox verir 100 kilometrə. Adaptiv cruise control, zolaq tanınma, zolaqda saxlanma, qarşıdakı avtomobil, kör zonanın kontrol olması, 360 dərəcə, təkərlərin, deməli, təziqinin göstərilməsi və s. hamısı balaca, kiçik monitordadır. Yəni, bunları tam rəqəmsal eləmək olardı. Amma rəqəmsal istəyiriksə, qarşımızda artıq bizim head-up display var və paralıqlıq da pis deyil. Yəni, head-up display ilə də o rəqəmsal olan hissəni görürük. Niyə görə saxlayıblar bu analog paneli? Çox güman ki, müştərilərin istəyindən dolayı. Həm də yaponların biraz
dediyim kimi də bir unikallığını saxlamaq kimi bir xasiyyətləri də var. Beləliklə, sükan multisükandır, hər şey buradan idarə etmək olur. Qarşıdakı avtomobilindən ara məsafəsini saxlama, cruise control, sürət limiti və s. Sükan, aşağı yuxarı hündürlüyə dərininə və içəriyə bizə doğru elektron qaydada nizamlanan sükandır. İkili yaddaş paketi var, iki yaddaş paketi var oturacaqda və sükan da dəri ilə örtülüb. Saplara baxırıq, saplar orijinaldır, yəni imitasiya deyil və heç bir tiftiklənmə də gözümüzə dəymir. İşıqlar buradan idarə olunur, sol tərəfdə keçirici vasitəsilə və həmçinin avtomobilin bagajın açılma düyməsi, avtomobilin ətrafında sensorların işləmə düyməsi və s. Bütün bunların hamısı sol tərəfdədir. Amma avtomobilin mərkəz hissəsinə baxanda isə biz başa düşürük ki, bu sürücü mərkəzli bir avtomobildir. Çünki bax, dizaynın bu hissədən gəlib, bax, bu hissədə rənglərlə fərqləndirməsi və bir qədər sürücüyə yönəlməsi göstərir ki, burada əsas sensor. Ergonomikaya baxırıq. Burada rahat oturduğumuz şəkildə əlimiz rahat ekrana çatır. Birinci displeydir. İkinci displey. Hər şey əlimizin altındadır. Fiziki düymələr ona görə var ki, sensor düymələr olduğu zaman, ergonomikadan danışıram. Sensorla hər hansı bir yerə, məsələn, havalandırmanı qoş və s. burada gələ menyun içində gəzəsən. Amma fiziki düymələr olduğu təqdirdə isə biz dərhal gözümüzü yoldan çəkmədən artıq bilirik ki, məsələn, burada havalandırmadır, burada oturacaqların qızdırılmasıdır və s. Yeri gəlmişkən, oturacaqların qızdırılması 3 rejimdə və həmçinin oturacaqların havalandırılmasıdır. Yəni də 3 rejimdə. Amma qızdırılmalı narıncı düymə ilə işıqla göstərsələr də, soyudmanı da yenə də narıncı düymə ilə göstərir. Onu məncə göy işıqlarla göstərsəydilər daha yaxşı olardı. İkili monitordur. Amma monitor bizə bir qədər daha müasir interfeysi versəydi yaxşı olardı. Biraz mənə Nissanı andırır. Bundan öncə Nissan monitorlarını çəkmişdi. Amma daha müasir əməliyyat sistemi ilə, daha müasir display ilə olsaydı mənə görə daha yaxşı olardı. Apple CarPlay, Android Auto bütün bunların hamısını dəstəkləyir və Climate Control düyməsi, menu və audio isə bax burada 3 dənə fiziki düymə ilə yerləşdirilib. Yəni onu da sensor və ya taktilli sensor etməyiblər. Radio düyməsini basırıq. Bu nə idi? Masatra. Bu hissədə də kolonkalardır, səs gücləndiricilərdir, sağda və solda da onu dəyişmək də olur, səs vericilərini və s. Amma yəni bundan daha yaxşı ola bilərdimi? Daha yaxşı ola bilərdi, amma yaxşıdır. Belə, deməli, avtomobildə nələr var? Baxırıq burada. Xəritə görsəniz də, burada hələ ki navigasiya bizdə aktiv deyil, amma Android Auto və Apple CarPlay olduğuna görə bunun üçün heç bir problem yoxdur. Yəni, ön displeydə də onları idarə edə biləcəksiniz. Drive Assist-də həm ESP, zolaq saxlama, qarşıdakı avtomobilin ara məsafəsi və qəfil qəza anında avtomobilin tormozlanması, kör zonanın kontrol edilməsi, hər biri var. Mən hesab edirəm ki, məhz bu monitor sistemində bir qədər yenilənmə eləmək lazım idi. Keçirik orta hissəyə, bax, bu idarə etmə hissəsinə. Bu iki cür idarə etmə panelindən ibarətdir. Bir, sağ tərəfdəki xəritə və kameraların idarə edilməsi. Bax, bu sağ tərəfdədir və siz onu buradan düymə ilə idarə edə bilirsiniz. Bax, bu cür tam görünmə ilə. Kamera keyfiyyəti və ekran keyfiyyəti daha yaxşı olmanı arzu edirik. Bundan məncə daha yaxşı olmalıdır. Bu hissədə yerləşdiriblər. Və orta hissədə isə sürətlər qutusudur. Parking, drive mode, bax, belə bir keçiricidədir. Bizdə eco, deməli standart, sport və personal, yəni şəxsi ayarlama ilə mümkündür. Auto hold, auto parking, auto işləmədikdə, maşın dayandıqda mühərrikin sönməsi, yanması düyməsi də buradadır. Plastikin keyfiyyəti çox yaxşıdır. Yəni yığılma keyfiyyətinə baxanda
yuxarı keyfiyyətdədir. 2 stəkan qabı, wireless charger yoxdur. Burada da kiçik bir bölmə. Bir USB-C, bir USB, deməli 12 voltluq və burada da bir dənə dərin dirsək altıdır və bir dənə də USB bölməsi buradadır. Mənə elə gəlir ki, burada kiçik cip kimi bir wireless charge olsaydı daha yaxşı olardı. Yəni götürdün bura saldın, kiçik bir USB ilə də birləşdirdin. Həm Android Car Afton oldu, həm də telefon burada şarj yığdı. Wireless, yəni simsiz şarj etmə və simsiz deməli Android Auto, Apple CarPlay yoxdur. Bu da multimediyadan asılı olan bir şeydir. Burada gərək simsiz olması üçün telefonun da 5-ci nəsil Wi-Fi və monitorun da 5-ci nəsil Wi-Fi ilə təchiz edilməsi lazımdır. Belə isə biz bu avtomobillə yola çıxıb. Çünki avtomobilin yəni ambient lights, oturacaqlar, hər bir şey öz yerində. Amma bu avtomobili unikal saxlayan nədir? Bu hibrid deyil. Bu turbo mühərrikdir və bunu yolda sınamaq lazımdır. Gəlin ilk olaraq bunu müəyyənləşdirək ki, bu avtomobil bizim nəyimizə lazımdır. Yəni Infiniti-ni kimlər alacaqlar? Infiniti nədir? Infiniti Amerika bazarına girən İdman, premium idmançı avtomobildir. Səs eşitdiniz də. Bu hələ standartdır. Mən keçirdim sporta. Birazdan onun sport olmasını da göstərəcəm sizə. Heç öz yerində. Bu premium idmançıdır. Həm avtomobilin silüetinə baxanda, həm avtomobilin duruşuna baxanda. Başa düşürsən ki... Yeddi pilləni imitasiyadan variatordur və bu variator tamamilə fərqli, biraz bundan öncə deyilmiş kimi, tamamilə fərqli bir texnologiya ilə hazırlanmış avtomobildir. Baxın. Oy. Bu çox xoşuma gəldi. Yəni bu avtomobil daxili yanma mühərriki sevən, turbo mühərrik sevən, sportiv idarə etmədən zövq almaq istəyən şəxslərin avtomobilidir. Çünki Infiniti bilirsiniz, avto idmandadır və Infiniti Formula 1-dədir. Məhz Formula 1 texnologiyası ilə hazırlanmış bir mühərrikdir. Infiniti əvvəllər Red Bull Racing-lə titul sponsorluğundaydı. Sadəcə avtomobilin üzərinə Infiniti yazılır. Amma daha sonra artıq Renault ilə bərabər texniki, baxın, texniki əməkdaşlıq etməyə başladı. Əgər bir şirkət bir Formula 1-də texniki əməkdaşlıq edirsə, bu deməkdir ki, bu şirkətin hazırladığı mühərrik və ya sürətlər qutusu sizə yaxşı hisslər yaşada biləcək bir mühərriklidir. Baxın. Bu səsi biz təbii ki, elektromobildə ala bilmərik. Mümkün deyil, amma elektromobildən daha irəliyə doğru bir daxtıqa ala bilərik. O öz yerindədir. 0-dan 100-ə haradasa 7,5, 7,6 saniyə yığacaq. Təbii ki, bu öz rəqiblərinə baxanda birilərindən yaxşıdırsa digərlərindən aşağıdır. Amma biz Infiniti alırıqsa, onun bir neçə üstünlüklərinə diqqət edirik. Yəni, bu avtomobildə hansı üstünlüklər var? Bu, adi Nissan bazası deyil. Bu, işlənmiş Nissan bazasıdır. Bu, yeni mühərrikdir. Bu, yeni transmissiyadır. Variatordur, 7 pillərinin imitasiyasıdır. Bu, yeni dizayndır. Bu, çox rahat oturacaqlardır. Oturacaqlar həqiqətən çox rahatdır və o, dediyim kimi də, NASA ilə bərabər hazırlanmış oturacaq olduğu hiss olunur və sən sonra düşünürsən ki niyə görə məndə belə evdə rahat oturacaq yoxdur. Atır öz rum getdi. Baxın, zavod bizə deyir ki bu qədər tork verirəm sizə. Həmçinin zavod bizə deyir ki, bu variator o torku
axıra qədər sizə təqdim edəcək. Yəni, bəzi variatorlarda siz o zavodun göstərdiyi torku axıra qədər almayacaqsınız. Bu variatorda alacaqsınız. Və istənilən halda sıxmağınızdan asılı olmayaraq, nə qədər sıxmağınızdan asılı olmayaraq, variator hər bir çətinliyinə dözəcək. Yumşaqlığına söz ola bilməz. Dediyim kimi, qadınla müqayisə etdikdə, müasir botoks və silikon trendinin arasında özünün unikallığını saxlayan bir qadın obrazı ilə canlandırım. Bu avtomobilin qırmızı rənglisi var. Çox yaxşı görünür. Çox yaxşı görünür. Dizayn olaraq, rəng olaraq, parlaq. Həm də Azərbaycanda FX35 bir furor yaratmışdı. Bir çoxları bu avtomobilə inanılmaz bir məhəbbəti yaranmışdı. Və inandırım sizi, mənim maşınım olmayan vaxtlarda FX35-ə baxırdım. Xüsusən də arxa dizayna, uy da bu nədir, sən necə qəşəngsən? Söhbət 2000-ci illərdən gedir. İndi, daha sonra dəyişdilər, yadınızdadırsa bir qəribə bir dizayn elədi Infiniti və fikirləşdin ki, ay Allah, bu nə dizayn deyilirsən, sən niyə bunu belə elədin? İndi isə yenidən o ənənəvi Yapon dizaynına geri qayıtdılar və dedilər ki, dostlar, biz geri qayıtmışıq və bizi almaq lazım. Çünki bu əladır. Yəni düzdür, variator həzin sürüş üçün nəzərdə tutulub. Sabit, həzin bir sürüş üçün nəzərdə tutulub. Amma bu variator həm də sportiv idarə etmək üçün nəzərdə tutulub. Unikal bir şeydir. Bilirsiniz ki, bir çox istehsalçılar ümumiyyətlə variatorun üzərində dayanmıyıblar. Avtomat, robot, burada variatordur. Onun üzərində dayanırlar. Nəyə görə? Çünki variator texnologiyası işlənməlidir, inkişaf etməlidir, böyüməlidir. Və salamatı nədir? Salamatı ya zəifdən alırsan, ya da ki, Aizen-dən alırsan. Və nəticədə sən sadə bir sürətlər qutusu olur. Bəli, Azərbaycan bazarında sadə sürətlər qutusu daha tələbatlıdır. Amma bu variator o variatordan deyil. Biləsiniz. Nə deyə bilərəm bu avtomobil haqqında? Dizayn qəşəngdir. Mühərrik istədiyimiz kimidir. Yəni, bu Infiniti-ni alan məndə FX35 olub, o ruhu mənə, o təəssüratı mənə yaşadacaqmı sualı verirsiniz? Bəli. O hissi sizə yaşadacaq bir avtomobildir. Salon rahatlığı qəşəngdir. Avtomobil özü rahatdır. Baxın, ətrafda nə qədər səs var. O ətrafda olan səslərdir. Ki verirsiniz səslərdir. Bağlayırıq. Yəni, səs izolyasiyası əladır. Rahatlığı əladır. Sportivliyi əladır. Kim bunu qiymətləndirirsə, Infiniti tərəfə baxa bilir. Yox, əgər sizin üçün həm də elektronika sistemi və həmçinin multimedia sistemi önəmlidirsə, o zaman bu məsələdə sizi pəjmürdə hal edəcəyik. Ki, xüsusən Yaponlar bu elektronika məsələsində dünyada irəlidə olsalar da, avtomobil elektronika məsələsində o qədər də şey eləmirlər. Müasir trendlərlə oturub durmurlar. Yəni, əgər bu başqa bir brend avtomobil olsaydı, yəqin ki, biz burada böyük bir monitor görmüş olacaqdır. Məsələn, Çinlilərin birində. Biz bunu orada görmürük ona görə ki, çünki burada Yaponlar bir ənənəvi istehsal üsulundan daha çox istifadə edir. Burada ənənəvi dizayndır, ənənəvi multimedia sistemidir. Apple CarPlay, Android Auto olsa belə, o müasir monitorda deyil. Yəni, baxırsan avtomobili, nə üçün alırsan? Bu, çox önəmli məsələlərdən biridir. Sənin üçün multimedia, səs gəlsin, radio baxdım, Android Auto, Apple CarPlay-im var, okeydir, yəni mən burada çox oynamayacağım bu softla, deyirsənsə, amma mənə maşının rahatlığı lazımdır fikirləşirsənsə, ki rahatlığı, baxın, keçdik.
Hələ sport askıya keçirtmiş ama. Çok yumuşak. 218 mm yerdən hündürlüyü istehsalçının etdiyi zavod rəqəmləridir. Bəli, head-up display çox informativ deyil. Amma line assist-i də var. Qarşıdakı avtomobillə ara məsafəsi də var. Kör zonasının kontrol olunması var. Kör zonada avtomobillə burada işarə edirsən. Hamısı var. İstəsəz onun səssi də eləyə bilirsiniz. Yəni məsələ ondan ibarətdir ki, bu avtomobili alan tamamilə ailə düşüncədə olan adamdır. Tamamilə. Yəni bunu digər avtomobillərlə müqayisə etmirik. Təbii ki, çıxartsa multimediyasına və müasir şeylərinə görə geri qala bilər. Çinlilərdən belə geri qala bilər. Nəzər alsa ki, çinlilərdən qat-qat bahadır. Multimedia və ya digər məsələlərinə görə. Mühərrik, artıq mühərrik məsələsində, idarə etmə məsələsində, döngüyə girmə məsələsində. Artıq rəqabətli bir avtomobil. Ona görə Amerikaya girir. Çünki Amerikada fiziki düymələrə daha çox fikir verirlər. Çünki belə soft falan olsa gedib Tesla alırdı özünə. Amerika üçün əsas premium olsun və... Mühərrik belə səs eləsin. Amerika üçün bu önəmli. Məncə bizim üçün də bu önəmli məsələlərdən biridir. Beləliklə, yeni Infiniti QX55 və ya QX55 xoşunuza gəldi mi? Şərhlərdə yazın, fikirlərinizi bildirin və mən hər birini oxuyacağım və cavab verməyə çalışacağım. Növbəti avtobazda görüşərik. Qismət olsun.